son günlər Azərbaycan-Ermənistan arasında artan təmaslar sülh prosesini də sürətləndirə bilər. Təbii ki, əgər qarşı tərəf bəhanələrə əl atmasa. Lakin hələ ki bu istiqamətdən müsbət mesajlar gəlir. Azərbaycanın təqdim etdiyi 5 təməl baza prinsiplarına dair Ermənistanın başnaziri tərəfindən ümumilikdə həmin o prinsiplar da bizim üçün qəbul edilməz heç nə yoxdur. Deməli, fikirlərin səsləndirilməsi. Bunları biz yenə də qeyd etdiyim ki, müsbət addımlar kimi atırıq. Bununla belə qarşı tərəfin il yarımdan çoxdur yubatdığı bir məsələ var. Zəngəzur dəhlizi. Azərbaycan bununla bağlı infrastruktur layihələrini sürətlə həyata keçirsə də, Ermənistandan eyni addımı görmürük. Deyəsən, rəsmi İrəvanın unutduğu bir məqam var. O zaman xatırladaq. Yəni ki, bütün bu ölkələr arasında hal-hazırda nəqliyyat bağlantı baxımından ən məhdud imkanlara bugün malik olan elə məhz Ermənistandır. Ona görə düşünürəm ki, Ermənistan üçün bu layihənin həyata keçirilməsi heç də digər region ölkələrindən az əhəmiyyətli deyil. Regionda yaranacaq sülh təkcə Azərbaycanla yox, həmçinin Türkiyə ilə münasibətləri normalaşdırmaq üçün bir fürsətdir. Artıq bu istiqamətdə ilk addımlar da atılıb, ancaq bu yolda yeriməyə davam edə bilmək üçün rəsmi İrəvanın nəzərə almalı olduğu məsələlər var. Ermənistan buna uyğun olaraq adekvat addımlar atarsa, beynəlxalq hüquqa hörmət edərsə, regional reallıqları düzgün dərk edərsə, hesab edirik ki, bu istiqamətdə də yaxşı bir nəticələr əldə etmək mümkün olacaqdır. Nazirin bəyan etdiyi fikirlər Azərbaycanın Ermənistana növbəti mesajıdır. Uzadılan sülh həli sonsuza dək açıq olmayacaq axı. Fidan Şakirqızı, İTV Xəbər.